Dünənin bu kağıdı mənə verilir ki, get buna qol çək. Mən bunu nətər qollayım ki, sabahlarım mənə desinlər ki, sən bura qol çəkmişsən. 2015-ci il Avropa oyunlarında sürücü kimi iştirak eləmişəm. Bakı taksi xidmətində. Və sonra elə bir ki, orada Bakı taksi xidmətində sürücü kimi qəbul olunmuşam. Orada mən əmək müqaviləsini özümə təqdim eləməsələr də, özüm bir yolla oxudum ki, mənim hər iş günümə 12 manat əmək haqqı yazılır. Ha, bu müddətdə, işlədiyim müddətdə mən heç bir oradan əmək haqqı almamışam. Ha, və yaxud o əmək müqaviləsi mənim özümə də təqdim olunmayıb. Deməli, bu işlədiyim müddətdə ki, indi ki, hal-hazırda mən Qurban bayramından da qabaq, hər gün mənə deyirlər ki, geç sabah gələrsən, iki dəfə ərcə yazdırıblar, öz bildiyim kimi yazmışam, xoşlarına gəlməyib, mən işə qəbul eləmiblər. İndi mənə yeni bir dənə bir kağız belə veriblər ki, həmən bu kağıza deməli göstərilir ki, mən 1181 manat bura hasilat borcum var, ondan əlavə, mən işlədiyim 2015-ci il müddətdən bu yana bütün əmək haqqımı almışam ki, onlara mən qol çəkim, mən yenidən işə qəbul eləsinlər. Mən də özümdə fikirləşirəm ki, bunu çəkmək mənim üçün elə bir ölüm hökmü deməkdir. Sabahlarım bu həmən kağızı, orada mən qol çəkdiyim bu müqaviləni, bu hansısa bir prokuraturaya, polisə versələr, mənə bu sual veriləcək ki, sənin yoxun isə bura niyə qol çəkildin? Ha. İndi hal-hazırda mənim şahidim budur ki, cənab nazirə müraciət edirəm buradan. Cənab Ramil Quluzadəyə. Bir dəfə mən şahidimə baxdım, mənə köməkli elədi. Sizdən artıq dərəcə xahiş edirəm, cənab nazir. İndi hal-hazırda ora təyin elədiniz o rəhbər, yeni rəhbər. O burada gəlib öz qanunu deyir ki, 37 manatdır plan, 7 manatı sizə əmək haqqı kimi qaytarılacaq, 30 manatda hasilat borcu kimi verərsiniz. Günlərin Bakıda London taksi xidməti ən bahalı taksi xidmətlərindən biridir. Nə yerlə təmin edirlər, nə sifarişdən təmin edirlər. Elə deyək, get pulu haradan tapırsan, gətir. Ağzımın qızıl tişini satıb bunlara çeyə vermişəm, hasilat borcu. İndi ama mənə deyirlər ki, sənin 1181 manat borcun var. Elə belə bir müşahidə üçün bir adam göndərin, görün, 10 manat sizin əgər o kasiya hasilat borcunu əskik verəndə orada peçat vururlar, vurmurlar. Bəs belə sual onda ortaya çıxır ki, bu 1181 manat hardan yarandı və necə yarandı? İndi 2018-ci ildən yeni müqavilə tərtib ediblər, amma köhnə müdürün adı ilə. Yeni müdür o müqavilə ilə mənə deyir ki, bura qol çək, özə oxumağa imkan vermirlər. Qol çəkəndən sonra deyirlər ki, ged oxu. Oxuyandan sonra deyir ki, burada yazılıb ki, 500 manat depozit qoymalısan, bu şərtləri əməl eləməlisən. Bunlar bilmirlər ki, bu günlərin mənim 52 yaşım var, heç harada işləmirəm. Mən o 500 manatı almaqdan ötəri, tapmaqdan ötəri kimə müraciət eləməliyəm?